Bu gün səhər saat 05:41-də Həzə-Aslanov Dərnəgül xətti üzrə baş vermiş nasazlıq aradan qaldırılıb və saat 10:15-də qatarların hərəkəti bərpa olunub. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin hərəkət xidmətinin rəisi Etibar İsayev bildirdi ki, nasazlığın operativ qaydada aradan qaldırılması məqsədi ilə dərhal qəza bərpa vasitələri, rəhbər işçiləri və müvafiq strukturların mütəxəssisləri cəlb ediliblər. Həmişə olduğu kimi bu gün də ilk qatar hərəkət edərkən deməli, neftçilərdən Qaraqarayeva tərəf gedən qatar Qaraqarayeva çatmağa az qalmış təmas reisində nasazlıq aşkar eləyib və dərhal təbii ki, mövcud təlimatlara uyğun olaraq dispetçerə məlumat verib və biz bu səbəbdən artıq o ərazidən qatarları buraxmağa risk eləməmək üçün Nərmanov stansiyasından içəri şəhərə qədər, eyni zamanda Dərnəgüldən Nərmanova qədər hər iki istiqamətdə belə deyə, zona hərəkətini təşkil elədik. Amma Ulduz, Həzəslanov sahəsində, yəni Ulduz, Köroğlu, Qarayev və s. ta Həzəslanova qədər stansiyaları sərnişinlərin istifadəsi üçün açmadıq. Nasazlıq aradan qaldırdıqdan sonra xətt yenidən yoxlanıldı. Hər bir belə deyək, mənzil, hər bir stansiya, hər iki istiqamətdə yoxlanıldıqdan sonra, hazırlıq verdikdən sonra yenə biz təkrarən gərginlik verdik təmas reisinə. Gərginlik veriləndən sonra yenə sınaq qatarı göndərdikdən sonra sərnişinlər üçün giriş qapılarını açdıq.